Gəncədə yol qəzası olub. Sərnişin avtobusu dərəyə yuvarlanıb. Qəza zamanı ondan çox insan xəsarət alıb və əraziyə 12 təcili tibbi yardım briqadası cəlb olunub. Qəzanın baş verdiyi dərə şəhərin mərkəzində yerləşir və dərinliyi təxminən 15 metr civarındadır. 10 ilə yaxındır ki, bu dərə mövcuddur. Tikinti üçün qazılmışdı, ancaq sonradan olduğu kimi qalırdı. Xoşbəxtlikdən avtobus dərənin bir kənarına xəzəllərin töküldüyü yerə düşüb və bunun nəticəsidir ki, xəsarət alanların sayı az olub. Qeyd edeyim ki, yaxınlıqda xanbağ yerləşir və xanbağının xəzəli daim bu əraziyə tökülürdü və illərlə toplanan xəzəl qəzanın qismən də olsa ağır nəticələr ölənməsinin qarşısını ala bilib. Qəza nəticəsində ölən olmasa da xəsarət alan sərnişinlər var. Onların arasında uşaqlar da olub. Allahın yazısı qisməti heç nə. Sizin ya səhhətiniz necədir? Ay, belimdə problem. Belimdə sinəm. Amma dedi, sürücü çox rahat sürücü. Yox, yox, şofer çox rahat, çox. Adam üstü Allah var. Bir anın içində. Yoxsa... Var idi adam, hə, xeyirlik var idi. Min şükürlər olsun, ilə şoferin bir tikəsi o sanata keçib ki, ölüm olmadı. Çox gözəl. Hadisə nəticəsində yaralanan 6 nəfərə yerində yardım göstərilib. 9 nəfər isə xəstəxanalara təxliyə olunub. Bu günləri saat 14:30 radələrində xəstəxanamıza 6 nəfər müxtəlif yaş qruplarında xəstələr müraciət etmişdi avtoqazı ilə. Xəstələrin diaqnozları uşaqda sağ but sümüyünün but nahiyəsi nəzliyi, orta üçdə bir nəzliyi, xanımda baş nahiyəsində yumşaq toxmalar nəzniyi və sağ qulaq seyvanına nəzniyi və belə xırda və gematoması, belə xırda travmaları. Hazırda şəhər xəstəxanasının nəzdində olan tibb müəssisələrində 5 nəfərin müalicəsi davam etdirilir. Onların vəziyyətləri stabildir. Xəyalə Mürsəl, Fərrux Qafarov, Səbinə Qurban, ARB Xəbər.